Rəşad Əmirov, mərhum İskəndər Mehdiyevi qətlə yetirdikdən sonra istifadə etdiyiniz Niva markalı avtomobildən hansı şəraitdə və necə çıxararaq məlum yerə atmışsınız? Zəhmət olmasa bununla bağlı ətraflı məlumat verin. Maşını gəldim deyə burada saxladım. Saxladım burada, düşdüm maşınla. Gəldim sağ tərəfdən. Mərhum əyləşdiyi tərəfdən. Açdım qapını. Saxladım. Sürüşürdüm oradan. Hadisə vaxtı istifadə elədiyiniz bıçağı hara qoymuşuz? Bıçağı da mərhumun yanım. Daha sonra gelmişəm burada. Yasamalda qeydiyyatda olduğum evana. Atam gel yaşayan evə. Evin qarşısında məhəllədə maşını saxlamışam. Qardaşıma telefon almışam ki, məsə adam olmuşam. Mənə apar idarəyə təslim olmuşam. Qardaşımın maşından gelib yasama arayın polis idarəsində təslim olmuşam. Mən bilməmişəm, bura Qaradağ rayon ərazisidir. Yasama rayon polis idarəsindən də Qaradağ rayon polis idarəsində məlumat verilir. Qaradağ rayon polis idarəsində məşqdaşları gəlib mənə yasama rayon polis idarəsində əmr alır, qətirlər olunca bəli. Necə baş verib, necə görüşmüş ya, sağ dağılmaq? Həmin gün torda olmuşam, tordan sonra zəhər vurmuşam, indi o əvvəl ifadəmdə vardı, nəyə görsən demişəm. Zəhər vurmuşam, yenə də sənədə telefon vasitəsilə vurmuşam ki, gəlb söhbətə yetişdirək. Aramızda olunmaz mədə? Yaxşı da öyrə ayıbdır. Yenə mənə təhdib edib, bir verir ama Kərim Səhəyəvdən məzbur çıxardım. Gəl söhbəti də bir yerdə ayrılaşdıraq. Gelmişəm, İslamov avtomobilinə götürmüşəm, atladım. Avtomobiliniz nə markalı bir yolda? Mərhum İskəndər Mehdiyevin yaşadıkları evdən götürmüşsünüz də? Oradan avtomobilinə deyib söz edeyim. Oradan ayrılışaq söhbəti. Sürmüşəm avtomobili, yasamandan çıxmışıq. Yeni yol, təzəbbi yol çəkilib o. Midan, minalar, minalar. Hasan xidmətin arxası? Bəli. Səhvini mənəsə o kənar dağda bir yol gedir. O yolda tərəfə yerləmiş ki, gəlmişəm, təxmini Rüşvətdan tərəflərdən daha qayıtmaq yerlər. Rüşvətdan qayıtsın? Bəli, söhbət edilməyə gəlmişik, oradan dönüb qayıtmışıq. Dönüb biraz üzü yasamdan gələndə söhbətin bir forması dəyişir, yəni təqdirlərə kəsib. Təkrarsız təqdirlər? Bəli, təqdirlər ki, mən də onun təqdirlərinə, zavallı olaraq mən də onu təqdir eləmişəm. Mən təqdirimdən sonra görmüşəm əlində bıçaqlar düşdüyüb bıçaqlar tərəf. Mənə vurmaq istəyir, almışam əlində bıçaqı. Mən vurmuşam. Hadisə vaxtı, hadisə baş verən zaman, siz onun üçün bıçaq zərbəsi durmuşsunuz. Hatırlıyorsunuz. Evet.